Qocavənd rayonunun Haxurlu kənd sakini iki şəhid vermiş Səyyarə Nəcəfova Səməd qızı. Mənim şikayətim Xocavənd rayonu icra hakimiyyətinin başçısı Eyvaz Hüseynovdandır. Eyvaz Hüseynovun yanında olmuşam. Torpaq tələb eləmişəm ki, torpaq sahəsi versin mənə. Mən də əkim, taxıl əkim, uşaqlarımı dolandırım. Mən ondan çörək istəməmişəm, pul istəməmişəm, torpaq istəmişəm. O da mənə yox cavabı verib. Dəfələrlə qapılarda durmuşam, məni qəbul eləməyibdi. Dəfələrlə ev də istəmişəm, ev də verməyibdi. Neçə müddət ki, o qapıda durub torpaq almaq üçün durmuşam icra hakimiyyətinin qapısında, işə çıxmayıbdı. Mən qayıdıb Bakıya gələndən sonra çıxır işə, dalımca nalayiq söhüşlər eləyir. Niyə? Eyvaz müəllim, sənə mən neynəmişəm ki? Sənə acılacaqlı bəlkə bir gündə idi, gəldim səndən torpaq istədim ki, öz zəhmətimlə əkim uşaqlarımı dolandırım. Necə olur ki, bütün hər yana, hər kəsə torpağı paylayırsınız, satırsınız, hektarı 50 manatdan. Hal-hazırda da, lap Haxurlu cəmatının özünə də, indiki vaxtda 10 illik müddətinə hektarı 250 manatdan hər yə 25 hektar torpaq satırsınız. Adını da qoyursunuz ki, biz torpaq satmırıq. Mən də iki şəhid verdiyimə görə güvənib gəldim torpaq sahəsi istəyim. Nə pulumu götürmürsən, nə havayı torpaq vermirsən. Mən acından ölməliyəm, haqqım çatmır mənim. Yox ki, vermirsən, əcəb eləyirsən, vermirsən. Niyə mən sənə neynədim ki, Eyvaz, arxamca nalayiq söhüşlər eləyirsən, onu da mənə xəbər verirlər. Mən də təsirlənirəm. Axı, mən şəhid anasıyam. Layiqdir şəhid anasına. Ay analar, üzümü tutaram sizə. Görüm, şəhid anasını kimi təhqir eləsələr, nə hala düşər. Hörmətli prezidentə çatdırmaq istəyirəm ki, nə qədər ərzə yazıram sizə, Mehriban xanıma, mənim ərzələrimi elə bu quyuya tökürlər. Çatmır, nə prezidentə çatmır, nə Mehriban xanıma çatmır, hara göndərirəm, ərzələrim cavabsız qalır. Hamısının da çekləri əlimdədir. Eyvazın muavini var, muavini mənə sifariş eləyir ki, torpağı alıb satıb gedib oturasam Bakıda. Nə yaxşı özünüzə aldığınız torpaqlarda sata bilirsiniz, torpaqları satıb yeyə bilirsiniz. Mənə torpaq çatmır, fikirləşirsiniz ki, sataram torpağı. Nə fərqi var sizdən ötəri? Siz mənə torpaq haqqı verin, siz mənim şəhidlərimin haqqını verin. Mənim şəhidlərimin ruhu görün nə qədər inciyir, şəhid anasını söymək nə deməkdir? Prezidentə yalvarıram ki, rəhbərliyə qoymuşsan ki, cəmaatın halına qalsın, şəhid analarına hörmət eləsin, hörmətim lazım deyil. Ayrı cür deyərdim, çaşmışdım. Hörməti lazım deyil. Niyə məni söhüş təhqir edir? Bu söhüşə Eyvaz Hüseynov cavab verməlidir. Mən xahiş edirəm prezidentdən, Eyvaz Hüseynovdan cavab alsın ki, şəhid anasını niyə söhüb təhqir edir?